təkcə məndən, mənim ailəmdən və Azərbaycanın ayrı-ayrı bölgələrindən olan neçə ailədən ötürü yox, bütövlükdə xalqımızdan ötürü çox ağır, müsibətli günlərdən keçirik və bugün o günlərdən daha biridir. Bu axşam Rusiyanın Yekaterinburg şəhərində polis rejiminin, Rusiyanın zalim, amansız güc strukturlarının pəncəsində həyatını itirmiş iki dəyərli, ləyaqətli Azərbaycan övladının, mənim doğma qardaşlarım Səfərov Hüseyn Mehdioğlu və Səfərov Ziyəddin Mehdioğlu'nun cənazələrinin Bakıya ümumilli lider Heydər Əliyevin adını daşıyan bu havalimanına gətirilməsinə görə bura toplaşmışıq. Biz cənazəmizi qarşılayacağıq, cənazələrimizi Azərbaycan dövlətinin qətiyyəti və tədbiri sayəsində Rusiyada keçirilən o qurama, o heç bir obyektivliyə sığmayan, əvvəlcədən nə olacağı bəlli olan, verilən bəyanatlarla öz əksini tapmış, o qondarma ekspertiza rəyi inkar olunması üçün, haqq ədalətin, gerçəkliyin öz əksini tapmaq üçün burada təkrar Azərbaycanın yüksək peşəkar məhkəmə tibbi ekspertlərinin iştirakı ilə o cənazələr yenidən ekspertizadan keçiriləcək, müvafiq obyektiv rəy hazırlanacaq və mən heç şübhə eləmirəm, aldığım ilk informasiyalardan, təəssüratlardan bildiyim kimi işgəncə altında həyatını itirmiş qardaşlarımın, Azərbaycan övladlarının əslində hansı işgəncələrdən keçdiyi, onların bədənində qalan o izlərdən və verilən tutarlı, keçərli rəydən bir daha ortaya çıxacaq.